Daşkənd Beynəlxalq İnvestisiya Forumu ikinci dəfədir ki, keçirilir. Tədbirin bu ilki proqramı zəngindir. Forumun açılışını Özbəkistan Prezidenti Şovkat Mirzoyev etdi. Prezident bildirdi ki, Özbəkistanın əsas hədəflərindən biri yaşıl enerji hasilatının gücünü ilin sonuna dək iki dəfə artırmaqdır. Qarşıdakı üç il ərzində bu göstərici 4 qat artaraq 8 megavata çatacaq. Özbəkistan biznes üçün yeni imkanlar yaratmaqla ölkədə xarici investorlar üçün əlverişli mühit formalaşdırır. Bəs bu yanaşma Azərbaycanla əməkdaşlığın inkişafına hansı töhfələr vəd edir? Azərbaycan iş adamları üçün Daşkənd Beynəlxalq İnvestisiya Forumu maraqlıdır. Özbəkistan investisiya yatırımı üçün sahələri çoxdur və biz düşünürük ki, burada potensial da böyükdür və Azərbaycan biznesmenləri istədikləri yerlərə investisiyalarını eləyə biləcəklər və böyük bir uğur qazanacaqlar. Ötən ilki təcrübəyə baxsaq, forum əldə olunan razılaşmalar baxımından əhəmiyyətlidir. Azərbaycan və Özbəkistan tərəfləri ən yüksək səviyyədə daimi təmaslar saxlayır və ölkələrimiz arasında investisiya əlaqələri yeni ideyalara təkan yaradır. Keçən ildən biz neft-qaz, neft-kimiyası sahələrində yeni layihələrin icrasına başlamışıq. Çoxlu qarşılıqlı səfərlərimiz olub. Ümumilikdə 50 ölkənin qatıldığı forumun ilk günündə investisiya dünyasındakı tendensiyalar, yaşıl enerjinin perspektivləri, onlayn ticarət və beynəlxalq əməkdaşlığın dərinləşdirilməsi kimi aktual məsələlər müzakirə olundu. Sonda forumda iştirak edən bəzi şirkətlər arasında əməkdaşlığa dair memorandumlar imzalandı. Əntiqə Fərəcova, Xalid Əliyev, Əfsanə Mehdiyeva, ASTV Xəbər, Daşkənd, Özbəkistan.